qərivə, sayıqlar, əziz və dəyərli millətiniz, hər vaxtınız xeyirli olsun. Mən Məhsum Tara və dəyərli dostum Məmməd bəy Rəhmani və bu gün bu proqram vasitəsilə qonluğunuzda olacağam. Bilirsiniz ki, bu günlər məşrutiyyətin il dövrüdür. Və Qəni Azərbaycan da belə deyildi ki, Qəzarlar siyasətinin son zamanlarında məşrutiyyət məsələsi, yəni şahın, yəni sültnatın ə e, daha da o vəzifələrin azaldılması və bir bütövlükli başqa millə, millətlərin də, millətin də, aydınların da orada e, yön verilməsi, biraz daha da demokratlaşması söz konusudur. O zamanlardan söhbət edirik ki, Avropada və illə çıda Osmanlıda e, bu cür e, şeylər məşrutiyyət dövrünü keçirmişdir. Və yavaş-yavaşda İran'da da, yəni o coğrafiyada o zaman Qazarlar e, səsəsinin hükümdarlığı zamanında da coğrafiyada da bu cibi bəhslər ortadaydı. Vəalləmlərin, yazarların, şairlərin təfəkkürlərində də belədirsik ki, dünya zaman zaman modernliyə, zaman zaman yeniləşməyə doğrucedir. Və biz də bu torpaqlarda belə bir şeyləri yapmamız lazımdır. Artıq yeni bir qədəllər forumları ortaya qoymamız lazımdır. Onu da Avropaya gedən, e, belə deyim, təhizlər, alimlər gəlib orada gördüklərini, öyrəndiklərini Ə, təbii ki o zaman arasında da internet yox idi. Bilədiyək ki, araşdırma əsas etdiyi deyildi. Analizə amma o getgəllər səbəb olurdu. İllikdə təhirlərin vasitəsi ilə, bəzi qəzetlərin yayınlanması ilə birik o zamanlarda bunu deyildi və onların e, çox təsiri buraxıb və bu məşrutiyyətin, e, yəni biz onun çox böyükdən çalışmayacaqdı. Yəni məşrutdə nə olmalıydı? Ancaq deyək ki, o yoldan və çalışacaq o yoldan e, hara getdi məşrutiyyət də evə evet, ikinci bölümdə də dəyərlı dostum Nəmmət bəy ilə də danışacaq. Son zamanlarda bu məşruiyyətin sonu nə oldu və məşruiyyəti məşru məşruiyyətati lap ilə dizə çökdürən yox edən məfcurə nə idi? Ki bu günlərdə çıxıblar onu yenidən sahiblənməyə çalışdılar. Yəni onu işdən salan, eee, dövlət dışı qoyaxan məfcurə bu günləri yenə də onu sahiblənməyə çalışır. Onu da ikinci bölmədə sizlə bu barədə bahs edəcəm. Ancaq birinci bölümdə dediyim kimi məşruiyyətə məşruiyyətə gəldin yol. Bu yol e, Qazarlar zamanı nə, nəyə əsasən, yəni demək olar otoya çıxdı? Niyə bucu atlandırdı və gedişatı nə oldu? Qısa bilirəm proqramımızın bölməli qısa deyə və dəyərli dostu Məmməd bəy, mən sözü ona buraxıram. Bundan istəyirəm ki, bu dur, necə başlandı? Yəni bu yenilənmə e, süreci və son iz etibarla hara getdi, sat Məmməd bəy? Qısa və özət olsaq E, i̇l dövrümün keçirib bunun haqqında nə deyəcəksiniz? Buyurun. Salam məslə və mən sizi və Qünas TV-nin hörmətli izləyicilərini hər zaman içimi salamlayıram və dediyiniz kimi bir riwayatla bu günlərimsi məşrutə fərmanın sədri olması günüdür. Müsəffərəddin Şah Qacarın tərəfindən. Niyə deyirəm bir riwayat üçün? Çünki məşrutə fərmanı əslində 3 seri yazılıbdı. Yəni hər seri bir kəlməsinə, bir ibarətinə irad tutublar və təzədən yazılıb. Onun üçün fərqli, yəni 3-4 gün fasilə ilə hər gün bir təzə mətn yazılıbdı. Məsələn, birində deyiblər millət kəlməsi işlənməyib, yerə işlənsin. Birində Məclis Şura İslamı yazılıbdı. Maraqlı budur ki, mallalar müxalif çıxıblar ki, niyə Məclis Şura İslamı yazılıb, yerə Məclis Şura Milli yazılsın yanıb çılmadı aşmaq üçün ə, təzədən bu fərman yazılıbdı. Bu bunların nəzərdə alaq bir də ə, o qəməri tarixdəki o zaman tarix üstündə vurulub və maraqlıdır ki məşrutə fərmanın demək onlar sadiq olması üçün Müzəffərəddin şahın doğum günü idi. Və bunu o qəməri mühasibədə bir gündə yanlış nəzərdə alıblar, yəni demək olar xordadın 13-ünə düşür elə murtadın. Bunta murtadın 14-ü olaraq səbt olunubdu və hər ildə elə beləsi gedir qabağa, amma hər il biz şahidik ki, beləsi bir gündə az da olsa bəzi mərkəzlərdə məşrutə haqqında danışıqlar gedir. Bu müqəddəmə ilə bəhsə keçirəm ki, sizin sualınıza keçirəm Məsdübəy. Baxın, əsasən məşrutə gedən yol ə mən deyə bilərəm ki, bizim ə, ruslara yenildiyimizdən ortaya çıxdı. Yəni biz ə, bilirsiniz Hı. ki, Hı. 19... Hı? Yo, yo, yo. Ə, biz 19-cu yüzyilin əvvəllərində bilirsən ki, Hı. biz ruslarla savaşdıq 2 dənə ard-arda, arda demək olar 35 ilin içində əlbəttə bir 10 il yaxın savaşda olduq, arada bir fasilə var idi və hər iki savaşda da biz ruslara yenildik və bu sadəcə Qacar tarixində deyil, bəlkə bu torpaqlarda hökumət eliyən daha öncəki türk imperatorluqların hamısının tarixində sabiqəsiz bir məsələ idi. Çün biz elə düşünürdük ki, hələ məsələ Selcuklar dövrüdür, hələ hələ Safavilər dövrüdür, hətta Nadirşah dövründə belə Hətta nadir şah dövründə belə biz ruslara qalib gəlməyi başarmışdıq. Hətta Ağaməmməd Xan dövründə düzdür ruslarla müstəqim biz dərgir olmadıq. Bəli rusların o özlərinə ayırdıqları o bölgələr ki, o cümlədən məsələn Gürcüstan və bu bölgələr ola Qafqaz bölgələri ola. Orada savaşlar üz verdilər və biz bilirik ki, hətta Məmməd Şah Qazarlar ya 1-ci Məmməd Şah Qazarlar ya ağa Məmməd Xan Qazar zatan orada və Şuşada canını əldən verdi və bu savaşlarda canını əldən verdi. Baxın, istirəm bunu deyim ki, biz onun artıq ki, bu savaşlar baş verdilər ə, Fətəli Şah Qazarın dönəmində və Abbas Mirzanın fərmandehliyi altında biz 2 savaşda ard-arda arda, demək onlar yenildik və bu sual bizə yarandı. Bu sual bizə yarandı. Bu sualı Bostanabadda, qədim Oçanda Missio Jober Fransanın demək onlar Napoleonun elçisinə Abbas Mirza soruşur ki, biz niyə bu günə qaldıq və bu sualı ümumən məşruteyə gedən yolun başlanğıcı və hətta modernitəyə gedən yolun, yəni daha geniş mənada modernitəyə, yeniləşməyə doğru gedən yolun başlanğıcı olaraq nəzərdə alınır. Yəni tarixin nəzərdə sax 19-cu yüzyilin əvvəllərinə isabət edir bu sual ki, biz dedim ruslara yenildik. Əlbəttə nəzərdə Allah ki, ruslar ə, demək olar böyük Petro dedi ya Petr Kəbir dövründə modernləşməyə başlamışlar. Hətta Osmanlı İmperatorluğundan hardasa bir 70-80 il qabaq bu cərayanı başlamışdılar. Ə, və elə bilmişlər modern bir ordu quralar, modern ordunun nəticəsində Ə, hətta Osmanlıya savaşlarda qalib geldilər. Avstriya ya Ötriş İmperatorluğu, Ötriş-Macaristan o zaman mütəhədid idi. Qalib geldilər. Bir sıra Urpa ölkələrinə qalib geldilər və bu bu modern ordunun nəticəsində idi ki, demək olar zətdə təcrübə olunmuşdu, islahat fərmanı ilə Petr Kəbrin tərəfindən icra olunmuşdu. Sizin müqəddəmədə işarə elədiyiniz kimi, zətən Osmanlı imperatorluğunda da ə başlanmışdı, xüsusilə 19-cu yüzyildən bu işlər başlanmışlar məşrutiyyətə gedən yol. Burada da bir məşrutiyyətənətimləri oldu. 1-ci məşrutiyyət, 2-ci məşrutiyyət. Yəni burada deyəndə Osmanlıdır. Hər halda Abbas Mirzan o sualından başlanın, qız olaraq yola çıxdığımızda baş ilk başda təbii idi. Eyni ilə Osmanlı da belə idi, Rusiyada da belə idi məsəl buyur. Əvvəl ordunu istehirlər modernləşdirərlər. Rusiya da belə başladı moderni tənə. Əvvəl ordudan başladı. Osmanlı da belə başladı. Biz də belə başladıq. Əvvəl ordunu modernləşdirməyə çalışdılar. Amma ordu deyəndə sadəcə silah və sərbas deyil ki, orduya mühəndis lazımdı. Orduya coğrafiya bilən lazımdı, orduya, eee, təbib və cərrahlıq bilən həkimlər lazımdı və bir sürü, demək olar, bu cür bilgi sahibləri lazımdı. Çünki bunları bilmək üçün istər istəmə sən modelləşməlisən. Və öyrəncilər Avropaya göndərdilər və bu öyrəncilərin gedib qayıtdıqdan sonra sadəcə gedib coğrafiya orada oxumamışdı, ya tibb oxumamışdı, ya mühəndislik oxumamışdı. Bunun yanında Avropada olan o, demək olar, demokratik sistemlərlə də tanış olmuşdu. Fransız inqilabının demək olar nəticələri ilə tanış olmuşdu və bunların hamısını görmüşdü və dönüb gəlmişlər buraya. Baxın, bunlar bir teyif məsbə, istirəm deyim, roşəm fikr az da olsa sayəsində bir teyif roşəm fik cəryanını oluşturmuşlar. Arada bir teyifdə bizim tacirlər var idilər ki, istər istəməz Avropa ilə və daha çox Qafqaz bölgəsi ilə və İstanbuldan ilcidətdirlər və irtibatta idilər. Bunlar da bir vasilə oldular yeni fikirlərin bura gəlməsinə. Baxın, bu aydın ya ziyalı boğududu məsəl bəy. Obrældən ruhaniyyət vardı ki, şədidən düşdülər bu məşrutədən himayətə. Ki mən yadıma gəlir, biz bu qonu ciddi proqramlarda məşrutə haqqında danışığımız oldu və bu qonu hətta 1-2 cəlisə biz danışdıq. Çün ruhaniyyətin naxışı çox mühümdür məşrutiyyətdə. Və dedik ki, nə amaca gəlmişlər və dedik ki, hətta məşrutənin nə olduğun bə elə bilmirdilər. Yaxşı, bunu biz mətrəh elədik. Burda da indi cuzuiyyəti istəmirəm deyəm və peşəvanın yanında sözə iki gəldi, başdı. Burda yeri des müvafiq oldular yani bundan və bilməyə bilən var. Lə. Amma bilebilən müxalifləri də vardı. Məsələn, yadıma gəlir, mən bir yerə oxudum Şəhfəzullah Nuri ki, çox tanınmış bir qoldur, e şeylər, amma dini adamdır. Və bunun özü də bu məəlis Avropadan gəlibdir. İslamına, İslami bir yerdə olmaması lazımdır. Mənim müxalifəti qalxışanlar da var. Yəni bilərəşk müxalif və bilərəşk də dediyiniz kimi e, müvafiq olanlar da var. Yəni bu bu da vardı. Mənim indi fikrimə gəldi. Siz bunu necə müəyyənləşdirirsiniz? Əslində məsbəb məncə ruhaniyyətin məşrutə məşrutədə nəqsə haqqında ə, bilirsən o niyyətləri bəbətindən babə, iqraq olunur. Yoxsa naxışları çox böyüküydü. İstər məşrutədən tərəfdarlıq elə məktəbə, istər müxalifət elə məktəbə böyük payları vardı, tamam? Amma niyyətləri haqqında mənim nəzərimə iqraq olunub və bunun bir dənə də böyük amili ittifaqan Əhməd Kəsravidir. Tarix-i Məşrutə İran, Tarix-i 18-ci Səlahiyyətən 2 kitab ki yazıb, düzdür, çox dəyərli kitabların biridir. Bu 2 kitab Məşrutə haqqında çox dəyərli tarixi qaynaq sayılır. Bəli, bu niyyətlərini demək olar, doğru düzgün. Əlbəttə məncə kəsrləvi açıqlayıb, ha, amma oxuyan kəsrləvinin o e, demək olar müqəddəməsini unutdur. Bunların sonra rişadətlərini görür, da yadından çıxır ki, müqəddəmədə Kəsravin nələr yazıbdı. Baxın, məsələ burdadır. Mən e, o e, biz məşrutə haqqında daha geniş danışdıq, daha öncək proqramlardan 1-2 e, il bundan qabağı idi. Orda işarə eləmişəm. Təəssüflə ruhaniyyətin İstər ullar ki məşrutədən yanaddılar, istər ullar ki məşrutayə mülahifdilər. Məsələn bu halda biz Seyid Abdullah Behbahani, tutaq Seyid Muhammad Tabataba'i-ni tutaq və Obral da Məsulbay sin dediyiniz, məsələn Şeyx Fazlullah Nurini biz nəzərdə alaq. Təəssüflə bunların hətta şəxsi çıxarları. Diqqət eləyinə deyirəm şəxsi çıxarları. Nəinki təbəqət çıxarları biri budur ki, ruhani, məsələn, yaş Şeyh Fəzullah Nuri ruhaniyyət təbəqəsinin çıxarları, mənfəəinin peşində idi. Vəli yox, daha çox şəxsi mənfəətlər. İndi cəhərlə mənbə sözü bir zaman deyəndə hətta öz millətçi dostlarımızdan narahat oldular. Bəli, vaqiət budur ki, bu söz elə təbə təbahi və bebahanində haqqında sadiqdi yəni bunlar da daha çox şəxsi çıxar. Hətta tərcid edirəm bir dəha. Təbəqət çıxarıl yox, şəxsi çıxar. Şəxsi mənfəətləri daha əhəmilidir. Baxın, behbahanə həman adamdır. İttifaqan baxın məşrutayə gedən yolun eee bir aşamasını da ə demək onlar təmbaçu zadı olaraq nehsətə olaraq işarə eləyirlər ki, bilə xərədə dərbərə qarşı, saraya qarşı bir etiraz hərəkəti idi. Təbrizin də böyük payı var idi. Bəzi başqa şəhərlərində böyük payı var idi. Bəli, özəl olaraq Təbrizdə böyük hərəkətlər üz verdi. Onun da məsələn mən fikirlidirəm biz bu təmbaçu cəryanından çox az danışmışıq. Bir gün xatirində olsun bir proqram əslən onun detallarından da danışaq. Bu ha işim ondan yox. Bax mənim başım buna cavab. Həman bu Seyid Abdullah Beybəxanı həmən bu Təmbacıyunu hərəm iləməməkdir da. O fətva ki verilir o söhbətdə. Bəli, çünki o fətva da deyillər hələ zadı idi, saxta idi, yəni ishaləti yox idi, yəni Allama Şirazinin öz fətvası dəyər demək olar Mirzə Əli Şirazinin əm burdakı bir müstəhid onun adına durub bu fətvanı sadiq elib. Bunları zamanında danışar. Və hər halda bir hərəkət oldu. Və o Tənbaku imtiyazı ki, verilmişdi Britaniyalılara əllərindən alındı. Sarayda çox zəhir içcərimələr çəkdiyi işim ondan yox, bəli geri oturdu. Tamam. Bunu bir dənə hərəkət məşrutənənin başlanğıcı olan demək olar, ya məşrutəni tətikləyən hərəkətlərin biri olaraq işarə elirlər də. Amma biz məzadda 15 Tənbəkdə Məsulbay Seyid Abdullah Beypəxanı harda görürük? Minbərin üstündə qəlyan çəkə-çəkə görürük. Yəni o yerdə ki, bütün ruhaniyyət, bütün mərdum qəlyanlarını sındırırlar, təmbaçularını yandırırlar və deyirlər ki, biz Əliyan bu gündən istimal tutun və təmbaqu və ay nəhvənkanə ki zatt ter hoçm muharibe və imam zaman və haramdır bu hoçmun qarşısında bir dənə mərzi təqlid olaraq Seyid Abdullah Behbahani çedib də oturub minbərdə və qəlyan çəkir. Niyə? Çun saraydan dəstur alır. Çun o ləssə saraydan mənfəət gəlir. Saray deyəndə kax. Kax səltənəti Fezlə şahid bilmir. Ordan dəstur alır. İndi bu birində də məşrutədə də e, Şeyx Fazlullah Nurinin saraydan dəstur aldığı, hətta pul aldığı kamilən açaq ortadadır ki, məşrutənin əleyhinə mətləb yazır. Tamam. Amma Seyid Abdullah'ın Seyid Muhammed'in daस्तानını mən o zaman açıqladım. Sizin bu sualınız məni məcbur eləyib bir qısa işarə eləyəm. Çox banç içir ruslar istəyirdilər, düzəldələr və bir müsəlmanlar qəbristanlığını sökmək zorundaydılar ki, orada bank düzəldələr və o zaman ki, oqaf idarəsi yox idi. Dövlətin əlində dəyirdilər bücüzatlar, hakim-i şər'i deyirdilər. Hakim-i şər'in əlində idi. Hakim-i şər kim idi? Bu üçlədirlər idi. Çedilər əvvəl Şeyx Fəzullahın başına, Şeyx Fəzullah bəlkə bu bir iki dənədən daha salim idi. İndi sabahlarımıza həmlə eləyəcəklər, deyəcəklər, Rəhmanifər deyə Şeyx Fəzullah təbətdə vaidən daha salim idi. Bəli mən burada deyirəm daha salim idi. Baxın sözə diqqət elə. Şeyx Fəzullah ən azı İslam'a inanan birisidir. Yaxşı dərbarla işbirliyi aparır, dərbardan pul alır, amma ən azı İslam'a inanan birisidir. Qeydir deyir ki mən Əvvəlan bura müsəlmanların qəbristanlığıdır. Mən buranı çafərlərə satmaram, bu bir. İkincisi, indi də ki istəyisiz sökəsə, orada siz bank düzəldəsiz, heç satmaram. Bunu şeyxfəzlular radd edir, qəbul eləmir. Tamam? Yəni əsas dava burdan, əsas dava burdan çıxır və o zaman üzristi Bağışlayın Məsdubəy. Mən ə, məsələni tam bərəç dedim, tam bərəç dedim, üzr istəyirəm. Gəlir Cə, Təbətəbəyin başına, Seyid Məhəmməd Təbətəbəyin başına. Bu satmır, Şeyx Fəzlullah satır. Mən tam bərəç dedim, üzr istəyirəm. O o babətdən üzr istəyirəm biləsə. Hə, şə, bu satmır və o satır. İndi bir zaman bunların xəbərləri olur Seyid Abdullah ilə, Seyid Təbətəbə. Bu sətir, o sətir, bu sətir. Yəni hər kəsin sualı bu olar ki, məbuddə qəbristanlığının sahəyillər nə edirlər? Bəli, yəni, bəli, bəli. Bəli. Durum bəli. Bəli, idarəyə oqaf yoxdur. İstərsən b deyəm, idarəyə oqaf yoxdur. Yəni dövlətin əlində deyil. E, belə bir yerlər ki, demək olar qəbristanlıqdır və bu kimi yerlərdilər. Bunlara hakimi şəhər təsmin tutur, hətta dövlət təsmin tuta bilmir. Hakimi şəhər kimdir? Mərcəy təqlidlərdir. Yaxşı və maraqlı budur ki, bunlar da bir yerdə mütəhəddə dilə kəhrəsi bir mərziyə təqliddir. Dədim kimi, mən orasın ki, yanlış dedim. Əvvəl gedillər Seyid Abdullah'ının və Seyid Məmməd Təbətəbəyin başına bunlar satmırlar. Bunlar o zaman xəbərləri olur ki, Şeyx Fəzullə satıbdı, pulunu da alıbdı, dondurmasını da alıbdı, oturub yeyir. Yaxşı və bunlar bəter narahat oldular. Əslində bu 2 mərciə təqlidindir ya bu 3 mərciə təqlidindir. Arasında ixtilafların əsas səbəbi o oldu. O qəbristanın demək onlar qol naməsini yazmaq oldu. Bu bir. İkincisi, ikincisi ki çox mühümdür, baxın, məşrutənin başlanğıc hərəkətlərinin biri nämənədir? Həman qəbristan məsələsidir, Məstəbəy. Çünki indi biri deyəcək, qəbristandan nə ə렵dir var məşrutəyə? Yox. Məsələ ordadır ki, bir dənə əsası, yəni 3 dənə hərəkət adlandırılır, c müstəqim məşrutəyə rəbbdi vardı, biri qəbristan məsələsidir. Nəcr olur? İndi ki Seyid Abdullahla Seyid Məmməd görürlər ki, əlimizdən çıxdı o pulu biz ala bilərdik, amma almadıq dedik, müsəlmanların qəbristanlığıdır. Filan Behman Satan Maraq Şeyfəznulla satıbdı pulunu da dedim, qoyub cibinə, elinə də bir dondurma alıb yalıya-yalıya gedir. Yaçın nəyə məliyik? Biz indi onun burunundan gətirməliyik bu gördüyü işi. Nə necrləyə biləcəyik? Bir dənə vaizi gətirürlər, cavan bir vaizi ə, Tehran bazarında minbərə çıxdırırlar və buna deyirlər ki, biraz cəmaəti təhrik eləyincə, daldaba 200 nəfər qol sumaq da hazırlayıblar, məsbəh hərəsində əlində bir dəyənəh vardı və bu vaiz cəmaəti təhrik eləyir məsciddə. Və sonra deyir ki, indi təkcə iş eycə məhətt müsəlmanların qəbrlərini sattdılar e, zaddara, deməli onlar kafirlərə, filanlara. Nə müsəlmanların qəbristanlığını kafirlər söküllər orada bah vuracaqlar. Və təzə hələ bankın özü də İslamda o zaman müşkil dar bir məsələdir. İşim ondan yox. Yəni günah içində günah olur. Bir müsəlmanın qəbristanlığı aradan gedir. Bir də qərar da onun yerində bir günah mərkəzi olan bank təsis olunur. Bunları nəzərdə alır cəmaatin ehsasatını təhrik eləyir deyir indi təkcə iş şəhəlimizdən gələr budur ki duraq gedə gora və son dəfə olaraq əmvatin müsəlminə bir fatihə nisar eliyə və onlarla sağollaşaq da xuda hafsiləşək və qeydək pniyatla cemaati yola sallarlar, durullara aparırlar zada cemaatdə məsciddə namazını qılıb şahid desə ki, gedirik orda savaşaq, şahid o cəmaətin yarısı şeidəcədir, işinin dalza və o malların o seydin dalza gəlməyəcədir. Bəli çün deyir ki, gedək fəqat bir fədatə verək, o axirin vidamızı demək onlar qubur-ı müsəlmindən əncam verək, elə namaz qılandan hamısı düşürpün dalza gəlir və xəbərləri yoxdur ki, plan arxasında Seyid Məmmədlə Seyid Abdullah 200 nəfər qulsumadı qabaqcdan hazırlayıblar, hərəsində əlinə bir dəyənəh veriblər və orada qəbristanlığın yaxınında gözləyirlər ki, bu cəmaət gələlər. İndi nəzərdə alın ki, ruslar orada işləyirlər, qəbristanlığı sökürlər və orada bank istilirlər, təhsis eləyələr. Birdən görürlər ki, uzaqdan bir sürü adam gəlir bunlara tərəf və birdən o bir sürü adamın qabağında bir e, 200 nəfər əlində çomaq, dəyənəy, yumla-yumla gəldilər bullara tərə. Bunlar vəhşət elirlər, deyirlər belə o daldaçılar da bunların adamlarıdır da. Qoyurlar, qaçırlar, bunlar da yetirirlər buranıdı, əllərinə çatanı döyüllər. Nə oraları dağıdırlar, sökürlər, tökürlər. Baxın Məsulbay, məşrutiyyətdən əsas mənbəyi dedim 3 dənə ə, əsas yaxın hadisələr. Biri budur. Birin misyonu C Belçika macəraçısı çox qısa deyirəm. Deyirlər mallalara ihanət edib. Son onların bir də Halloween zəfirləri var. Halloween zəfirinində bu adam e, maraqlanıb deyib mən bir malla paltarı giyəcəyəm, aynımə. Və malla paltarı giydiyi üçün e, ehsasat ruhaniyyət zərihədar olur, ehsasat mərdük. Bunu da nəzərdə tutaq. Üçüncü də Tehran da qəndin və şəkərin bahalanması üçün bir sıra tacirlərin Demək onlar tutulub və inşallah vurulmalardı ya fəlaqəyə bağlanmalıydı. Baxın hər üçünə də biz baxdığımızda ruhaniyyətin müstəqimen menfəətləri burada mətrəh olunur. Tacirlər niyə ruhaniyyət gəlib tacirin yanına? Bərc ruhaniyyətin gələri tacirdəndir. Xulus verəcəkdi, zəkat verəcəkdi. Ordan o rabitə yaranır. Missioner məsələsində cinə deyirəm, ruhaniyyət hissəsi üçün paltar nəzad olunubdu, hətta hürmət olunubdu. Qəbristan məsələsində də dedim, iki təyif ruhaniyyətin şəxsi məsələləridir. Biri satmayıb, o biri satıbdı. Amma bunlar əl-ələ verirlər məs'übəy. Əl əl-ələ verirlər haban mərdumun içində mən son sözdə deyim çünki bu mühümdür. Əgər bu son söz deyilməsə elə onda deyəcək ki, yaxşı, ruhaniyyətin şəxsi mənəfəəyə üçün məşrutə inqilabı ola bilər, məy insanlar bucur. Bax 1. İnsanların elə bir dövrdən danışıq ki, insanların ağzı, qulaqları və gözləri tikilib ruhaniyyətə Hətta roşan fikirlərə tikilməyibdi. Onun üçün mən məşrutə cəryanında ruhaniyyətə, roşan fikirlərdən daha qabaqda görürəm. Son roşan fikirlər kimi işidirdi ki, kim oxuyurdu ki, neçə dərslə də də yəni, cəmiyyət o zaman savadlı var. Bax, yəni ən? belə deyək də, o zaman millət ilə ən ə, rahat tribuni ki danışa bilirdi və yəni millətin belə deyim ki, sofumluq olaq, savadlı da yoxdur, aydınları oxusunlar, bilsinlər. Yəni bu nişan bir ki, o zamanın o media propaqandası desək, tam 100.99-u ruhaniyyətin əlindədir. Yəni o fürsət bundan əlindədir hesablayır. Elə deyimmi? Yəni bu toq. Deyin, baxın, məsbəh Roşan və hiç nə edə bilər. Nəhayət bir dənə təzə-təzə bura çap sənəti gəlib, nəhayət bir dənə kitab yazar, məsələn, Səfine Əhmədi yazar, məsələn, ya o Maraqəinin məsələn səfərnaməsini yazar və bu kimi əsərlər ki, digə xələ təsirlidir. Yaxşı, təsirlidir bu. Bunun tirajı cəmi nə qədərdi? Ya ruznamə Malkom Xan gələp ruznamə çıxaldı. Qardaşım, bir ölkədə ki, cəmiyyətin 95% savatsızdır, yazıb oxuma bilmir. Bu uznama nə qədər adamı keçilə bilər. Bunu nəzərdə alaq, yaxşı. Amma ruhaniyyət, bax la bu uçqar kəndə də getsən, dağın başına da getsən, bilə xərə bir də malla vardı ki, orada biri öləndə onun məsələn rusluğuna, onun məsələn quylamasına, onun fətəsinə getsin. Yəni ruhaniyyətin tribonu var, roşən fikrin tribonu azdır. İsra mədiyat. Və son sözü də mən istirəm. Çün dedilər zaman qurtulur, məskbəy. Son sözüm də bu olsun. Mən bu sözləri dedim amma bir əsas məsələdə məşrutənin zəminəsini yaraddı xalq içində narizayəti xalq içində narizayəti baxın Bir doranda yaşayırıq ki, bohra ölkəbiyaz bohran içindədir. Bax, e, m-nın da çox nədənləri vardı. Avropa modernləşibdi. Avropa cinslərini e, ölkəyə göndərir. Sənin sənəətin Avropana rəqabət elə biləcək bir qurumda deyil. Tülçüvələrinin hələ sünnətidir və bunlar hamısı ələlə verir ölkənin, demək olar, iqtisadi durumu ki, günü-gündən dalıya gedir. Tacirlər Avropa tacirləri ilə rəqabət elə bilmir ə تولid eliyənlər Avropa تولid eliyənlərinə riqabət eləyə bilmirlər. Bax, bunların hamısının yan-yana qoyuruq. Mərdumda da bir narizayət vardır. Və indi bunlar əl-ələ verəndə təbdil olur bir dənə məşrutə giyamona ki, əlbəttə hələ biz o mərhələdən danışırıq ki, nəhayət bir-iki dənə təhəssün olan Musaferəddin Şah gəlir və məşrutə fərmanını imzalayır. Yəni biz deyə bilərik ki an az xəzinənən məşruuta fərman Qacarlar xanadanının tərəfindən sədir olunur. Ağar sonralar savaşlar üz verir, Təbriz müasirə olunur. Məhəmmədəli şah dövründə bular və bunun da nədənləri vardı. Məhəmmədəli Əli şah canına suiqəst e edilirlər. Bunu biz qabaqcalar demişik. Məclis hazır olmuş suiqəst e edilənləri tutuxlamasında yardımçı ola ya məhkəməsində ki, bunlar uzun macəralardı. Bugünkü proqramda zaman olmayacaqdı buyurun məsələ sistem. Bə, yəni bəlkə də siz bayaq dediniz də o məhlis məhlisdə nə oldu? Bu qədər yazıldı, yadımda idi ki, burada bir açıqlama da verdik o zaman ki, məhlis boşalmaq üçün bu e, Məmmədəli Şəhə suğest edən adamları məhlisinizdə tutulur, onları təhvil vermirlər və satışma zaten də ilç məhlisindən başlayır. Bunların söhbətidirik. Yəni amma tarixdə bilirik ki, e, yazılan kitablarda yazdığılarına budur ki, guya Məmmədəli Şəh ilə duruğu yerdə duruc yedir məğlisi həm də eləyir və məğlisi bir qöyü tətilə səş. Hal nə isə o ittifaqları e, e, da yadımdadır ki, bu da bir proqramda danışdıq. Ancaq bu ittifaqlardan başqasını işarə etdiyi üçün ki, savaşlar üz verir, məğlis dəvəm tətil alınmada gəlir və sonra və sonra və sonra gələcək bugünküdür mənim mətni. Yəni fəhləbilərin işə gəlməsini çalışır ikinci bölüm. Yəni bu bölüm başa çatır. İkinci bölümdə belə gələcəksək ki, Və əlbəttə bu arada bir iki də nə də şey olur. Demoqular inqilab olacaq, inqilab deyə bilərlər. Yəni adında qoysaq Cəngəl, Nehsətə Cəngəl ol piyə çıxır. Soyəxi müəmməd xiyabanının demoqular məsələsi ortaya gəlir və bunlar bunlar da ayaq səbəb olur ki, məşrutiyyət bino məmləkatı yəni demoqular bu yeni formullar, planlar, fikirlər bəzilərinin anlayışında belə var idi. Yəni kimci bu ilində bu sualı da mən sizdən istəyirdim cavab yazın ki Ayə bunlar məmləkətin dağılmasına e, yəni bir zəminə yaraştırmışdı. E, bu cibi qayğı da vardı yoxsa indiki təhlillərdə bu cibi şeylə yer verdilər. Bax bu nə qədər doğrudur və sonradakı bu təzəlenme diktator cəhli yuxarıya və belə nə sonra da onun dalısı da da çalışaq e, ikinci bölümdə az az məxtimiz olacaq da bu yenə bu qədər suala. Şur baxaq ki, Pəhləvilərin işə gəlməsi ay ay məşrutiyyət ya məşrut təhsilərin ya saltanat məşrutiyyətlərin nə qədər bunun haqqları vardı və müdafiə etməkləri və nə üçün onlar da bir müzakirə edə. Dəyərlilər izləyicilər. Biz dən ayrılma, indi bir ara verək, aradan sonra 2-ci bölümü ilə bu bəyəx verdiyim sualları çalışacaq Məmməd bəylə burada cavablarını sizinlə danışaq. Bir aradan sonra təkrar görüşürük.